Türk Devletleri Təşkilatının 9-cu zirvə görüşü çərçivəsində Azərbaycan, Özbəkistan, Türkiyənin birinci xanımları və Macaristanın baş nazirinin xanımı Expo mərkəzində təşkil edilən Zamanın İlğımları adlı sərgi ilə tanış olublar. Fərqli dizaynla hazırlanan sərgidə insan üçün zamanın əhəmiyyəti və əsas həyat ölçülərindən biri olduğu xüsusi tərtibatla verilib. Sərgidə ziyarətçilərə hadisələrin düzgün və dolğun çatdırılması üçün obrazları insanlar canlandırır. Burada yaxın sivilizasiyaların fraqmentləri, ustaların və sənətkarların əl işləri təqdim edilir.